Bismillahirrahmanirrahim. Aziz müsəlmanlar, bir mühüm məsələyə toxunmaq istəyirəm. Bir qədər əvvəl bir qardaş mənə YouTube-da bir video göstərdi. Baxdım ki, videoda danışan adam məni və adil qardaşımızı xavaric adlandırır. Sonra da hədis rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm xavariciləri öldürməyi əmr edib. Əvvəla qeyd edək ki, bu adamın yersiz olaraq bu hədisi dəlil göstərməsi çox təhlükəli sözdür. Yəni adam öz naqis ağlı ilə xavaric saydığı müsəlmanların qanının halal olduğunu iddia edir. Onların öldürülməsinə hökm verir və bununla da cəmiyyətdə fəsad törədir. Əgər kimsə bu ağlı kəm adamın fətvası ilə onların xavaric dediyi adamı gedib öldürsə, bunun məsuliyyətini kim daşıyacaq? İkincisi, bu adam kimdir ki, nəfsinin istəyi ilə ağlına gələn adama xavaric deyir və onun ölümünə hökm verir? Yəni, bu səlahiyyəti ona kim verib? Dövlət ona belə bir səlahiyyət verməz. Çünki bizim ölkədə din dövlətdən ayrıdır. Əhl-i sünnə alimləri də ona belə bir səlahiyyət verməz. Yox, əgər alimlər ona müstəqil olaraq fətva vermə icazəsi veriblərsə, qoy bu icazəni göstərsin, biz də bilək. Yox, əgər bu adamın belə bir səlahiyyəti yoxdursa, onda qoy dilini qoysun qarnına. Özünə yazıq gəlsin. 10 ildir ki, boş-boş danışır, heç kəs də ona inanmır. Hər bir halda Allahdan diləyimiz budur ki, bunları düşdükləri zəlalətdən çıxardıb doğru yola yönəlsin. Subhanək Allahumma və bihəmdik. Eşhedü en la ilahe illa ent, estağfiruke ve etubu ileyk.